güç, yani böyle idmançılar, dinsiz geçen sual veriniz. Bu demeli, beylerinki de var, Rafik içinde var, fevkalade hallar nazirinki de var. Mən bilirsiniz niye? Mən axırında işlediğim yer olub neft təhlükəsizlik idarəsinin idman kompleksinin direktoru. Yani mənə kompleksdə mənə göstəriş verdiler ki, deməli burada pul paylanacaq, adama 300 manatdan miting gözlənilir, mitingə bırakacaklar hemen idmançıları ki, mitingi dağıtsınlar. Deməli mən hemen düzdür, mən də oradan pul almışam, düzdür. Böyle bir hem direktoram, hem yeri verirəm arendaya. Həm də ki 3-5 nəfər adam yazdırıram, olan pulunu götürürəm. Və Azərbaycanda nə qədər idmançı var? Yalan olmasa bir 6 mini. Gəlirdi hamısı Xətaya. Elə bilirdim mitingdir. Hamısı gəldi içəri, qeydiyyata keçirdilər, şəxsiyyət vərəqələrini göstərdilər, çıxardıb yerində pulu verirdilər. Allahın adından olsun. Kimlər idmançı var? Mitingi dağıtmaqdan ötəri. Bəli. Allahın olsun. Anca miting dağıtmaq. Çünki miting olanda fikir verin, o vaxtı Hüseyin Abdullayev dəstə yaratmışdı və mitingləri də o dağıdırdı. Onun dəstəsi, keçallar dəstəsi deyirdilər. İndi ki, keçallar ki, çox düşdü ictimaiyyətə, cəmaat hamı gördü ki, keçallar belə zdarov-zdarov mitingə girirlər. Ona görə keçal söhbəti yığışdırıldı və hər bir nazir, hər bir yəni insan ki, vəzifədədir, özünə bir dəstə yarattı.